sizin de başınıza gelebilir. Mühendis Kivan buradadır. Burada değil. Emriniz? Ne zaman qayıdar? Tədqiqat səfərinə gedir. Məncə heç 10 günə də qayıtmaz. Əgər mühüm bir işiniz varsa tez gedin parkingə, ona çatarsınız. Məncə liftin qarşısında onu gördüm. Sağ ol. Sağ olun. Salam, buyurun. Mən xeyriyyə cəmiyyətindənəm, əfzəliyəm. Sizi yuxarı mərtəbədə gördüm. Məncə heç düşünmədən tezliklə özünüzü aşağı çatdırdınız. Mərasim nə vaxtdır ki? Qabağa çəkilib? 2 ay. Mən bir həftə burada olmayacağım. Qaydanda gəlin pulu aparın. Çox sağ olun. Siz təşkilata yeni gəlmisiniz? Bəli. Yaxşıdır. Məlumdur ki, xeyir öz sahibinin evinin qapısını tanıyır. Kirmana zirə aparmaq olmasa da, Poladı Hindistana aparmaq lazımdır, ağa. Bax, gör, nə qədər boşluyuq. Baş üstə, ağa. Mən 40 ildir ki, köhnə maşın alıram. Deyin, hansındandır? O saat istehsal tarixini deyim. 3000.
Bizim hesabımız da dolu da axı. Yox, qardaş. Mənim günahımdır ki, dil dəmiri vermişəm dil bilən adamın əlinə. Sən gəl gör, hələ bir neynəmək olar. Xuda hafiz. İndiyə kimi sizi orada görməmişdim. Məyər hamı görünməlidir. Deməli təqiyyə də eləyirsən. Onun xeyri üçün gəlmsən, ya pul lazımdır, xanım Roşanə. Əgər pul fikrində olsaydım, ixtisasın fotoqraflığında alınca gedərdim. Yəqin incə sənət universitetindən sən. Bəli, siz hardan bildiniz? Elə təkcə onu bilirəm. Buranın yaxınlığındaydı. Xeyriyyədə şəkil çəkirsən? Bəli. Reklam və foto işləri, bu cür tələsik işlər. Tələsik, yəni təcil işlər. Əlbəttə Allah yolunda. Bu Allahın yolu deyirsən, ha? O nədir elə? Allahın yolu? Allahın yolu ilə Allahın yoludur da. Siz özünüz də maşallah bu yoldasınız. Mən illərdir ki, yol qaçıb və ayaqqablarımı cırıb bu saf yolda olmuşam. Elə əvvəldən bu dəmir parçalarının hesab kitabı var idi. Eşitmisən, deyirlər ki, oğru gedən yol təhlükəsizdir. İstəyirəm gedim görüm ki, həqiqətən təhlükəsizdir. Məqsədinizin nə olduğunu anlamıram. Mahmud sabah gəlir, bunu ver ona. Baş üstə ağa. Yəni, əfsərinin yanına qayıdanda ona de ki, yeganə deyir, 10 ildir xeyriyyəçiliyi ilə məşğulam, amma bir xeyir görməmişəm. De ki, qızı qayıtmayana qədər cəmiyyətə daha kömək eləməyəcəyik. Salam. Salam, qızım. Bağışlayın, cənab Rəzaqi ilə işim var. Oradadır. Çox sağ ol. Buyurun. Cənab Rəzaqi. Buyurun. Salam, mən xeyriyyə cəmiyyətindənəm. Nəsə xəbər var? Həmin hər ilki mərasim, məhbuslara yardım, sizin köməyinizlə. Bizim köməyimiz üçün tez deyil. Sizin köməyiniz həmişəlikdir. Geci tezi yoxdur. Mərasim isə 2 aylıq qabağa düşüb. Mən neçə gün əvvəl əfsəlinin yanında idim. Bir xəbər yox idi. Yaxşı, yəqin indi bir xəbər olar. Biraz gözlə. Mən əfsəliyə bir zəng vurum gəlirəm. Amma bunu özü imzalayıb. Tələsmə, mən gəlirəm. Dediyim bu ağa Vəli xeyriyyənin sürücüsüdür. İndilərdə çatar. Artıq sənin üçün də 1/5 yer almağın vaxtı çatıb. Ay paxıl, nədir? Narahat oldun, mehriban mələk. Çox yaxşı, bacı. Bu printer, bu da ekran. Əminsən ki, onu istəməzlər? Bizim həyatımızın yarası belə şeylərlə sağalmaz. Sənin yanında qalsam yaxşıdır. Bax, Roşana. Mən atanın sənədlərini təhvil verdim. Özün yaxşı bilirsən ki, həm diyənin qiyməti çox yüksəkdir, həm də indi növbədə adam çoxdur. Bilirəm. Bizim evimizə gəlmək istəmədiyindən əminsən?
Çok sağ olun. Buyurun. Allah'a çok şükür. Karşınızdakini daha yaxşı görürsünüz. Həkim deyirdi ki... Özünü çevir. Hamarra. Niyə bura vermirsiniz? Məyər özləri ütüləmir, hə? İnsanın qəhrəmanlıq paltarı özüdür. Bu evin beh puludur. Azdır. Siz razılıq verin. Mən söz verirəm ki, qalanını da tezliklə düzəldərəm. Ovlanmamış ovun dərsin mənə söz verirsən? Bu mənim haqqımdır. Ya hamısı, ya heç nə. Dört şəkil çəkmək istəyirsən, hə? Maşınını pulu qurtardı. Ata, qəzadan sonra ondan nəsə qaldım əgər. Həm də əlimdə biraz pulum var idi, onu da apardılar. Pul istəsən, get Nasirin yanına. Məncə idarənin rəisi olub, bir-birimizlə haqq hesabımız var. Pulum var, həm də çox. Evin bir pul da cibimdədir. Nə? Nə inəmsən? Evi qaytardım. Nədir? Yoxsa bir ömür burada qalıb çürümək istəyirsən? 10 milyon evin pulu hara, 30 milyon diyə hara. Olmaya Mustafa endirim eləyib. Səhər getdim yanına. Yola gəlmir. Elə bil 30 ilin dəllalıdır. Bilirdi ki, evin pulu bu sözlərin yanında bir şey deyil. Mənim əlimdə dilənci qabını gördü. Bicarənin haqqı var. Mən əgər onun yerinə olsaydım, daha pis eləyərdim. Kaş ki, onu mindirməyə az gözlük eləməzdim. İndi haradadır? Nə bilim. Xəstələri saxlayan mərkəzlərdən birində. Deyirdi ki, gündəlik hər cəhətindən çoxdur. O bədbəxt bizdən də kimsəsizdir. Səni buradan çıxaracam, ata. Bayırda neynəyəcəm? İndi yenə də yatmağa yerim var. Gəlim kartonun üstündə yatın. Axşamlar harada yatırsan? Yataqxanada otaq götürmüşüm. Sən ki, axırıncı kursdasan. Sənə necə yataqxanada otaq verdilər? Əgər bu işi də görə bilməsəydim, daha sənin qızın olmazdı. Allah ananı rəhmət eləsin. Eyni ilə onu oxşayırsan. Anana. Damlaları, xam qızılı səhərlər, səhərlər ofsunladın, zəfəran rənginə boyadın. Sən bu tələffüzləri, bu sadə tələffüzlər puldur, amma onlar istifadə edilmirlər. Hamısını yolçulara və aşiqlərə qurban etdin. Sən bənzərsizsən, sən bənzər. Sizsən. Bəh, bəh. Bəh, bəh. Bu evlənirsən, niyə bəh, bəh eləyirsən, başa düşmürəm. Vay, elə deyirsən ki, elə bilmən evlənməyəcəm.
necəsən, Məhbubə? Yerləşdin? Əgər beşdən zəng vurursansa cavab verərəm. Ay Allah! Hələlik boğaza qədər əzabdayam. Nə olur? Doğrudan Röşənə, sən bizə gələndə o dəftər kağızların arasında xeyriyədən bir kağız gözümə dəymədi. Gözümə bir şey dəyməyib. Məyər itir? Bilmirəm. Xeyriyyəçilərin adları və ünvanları qeyd olunmuş xüsusi bir vərəq idi. Cəmiyyətin yarandığı gündən məhbuslara xüsusi yardım mərasimində iştirak eləmişdilər. Amma aralarında elə bir nüsxədə var idi ki, pis adamın əlinə düşməyindən qorxuram. Əgər bilsələr ki, itirmişəm, mən işdən çıxararlar Rövşənə. Amma Allahdan bu dəfə çox dadlı oldu, bax. Çox sağ ol, sənə təşəkkür eləyirəm. Roşənə, buraxılış işin nə haqdadır? Tehranın küçələri, Tehranın qədimi küçələri. Bu cür arxivdə olan şəkillərin müqayisəsi, biraz o tərəf, bu tərəf. Həqiqətdə təsviri bir tədqiqat işidir. Qəşəng şəkillərdir. Sağ ol. Məsələn, özüm bunu çox xoşlayıram. Bu da çox qəşəngdir. Xanım Zöhrabə, telefona gəlin. Gəldim, bağışlayın. Buyur. Alo. Salam Rövşənə xanım. Yeganədir. Salam cənab Yeganə. Məni necə tapdınız? Dedim bəlkə yataqxanada olasan. Axı tələskəni ancaq Şirazlılar deyir. Universitetin qarşısından keçirdim. Soruşa-soruşa yataqxananın nömrəsini qızlardan aldım. Ehtimallar haqqında bu qədər hesab eləmək sizə yaraşmırdı. Fotoqrafı oxumusan. Bu dəbdəbə, cəhcəlal, ehtimal və xəyalla, gümanla əldə edilməyib. Çətin günlərin bəhrəsidir. Salam. Əleykə salam. Amma həyat insanı xəyalpərəst edir, ehtimallı edir.
Buyurun eyleşin. Bütün bunlarla yanaşı çok büyük dəbdəbəniz var. Eğer kimse istifade eləmirsə nə faydası? Bu ölü, bu şuar və şivvənə dəyməz. Bu paketdə qızımın bir neçə qədimi negativi var. Bu ölçüdə bir neçə şəkil bu ehtimallı aqsaqqala çap elətdirə bilərsən? Elə buna görə dediniz bura gəlin. Nə qədər bacarırsan üzümün qırışlarını ört. İstəmirəm qocalığım görünsün. Bir qız üçün ata heç zaman qocalmır. Zəhmət olmasa başınızı biraz yuxarı qaldırın. Mən uzun illərdir ki onun üçün qocalmışam. Aha, yaxşıdır. Hardadır? Bilmirəm. Necə yəni? 2 il əvvəl zəng vurub dedi ki, İngiltərənin şimal şəhərlərindən birinə köçüb. 2 ildə ondan xəbəriniz yoxdur? 12 ildir ki ondan xəbərsizəm. Hər dəfə ki zəng vurur, bilmək istəyir ki sağam ya yox. Elə bu cür. Arzum budur ki onu bir daha görə bilim. Bəs şəkilləri hara göndərmək istəyirsiniz? Yəqin pəri bir dəfə də zəng vuracaq. Yəni ehtimal eləyirəm. Nə baxsa zəng vursa ünvanı ondan alaram. Sənin neçə yaşın var? 23. Zəhmət olmasa başınızı biraz aşağı salın. Sənin yaşında olanda atıb getdi. Dedim ki, başınızı biraz aşağı salın. Həyatımın gülü arvadımın ölümü ilə soldu. Pərinin getməyi ilə qutardı. Qəzetdə oxudum ki, həkimlər adını mikro yatmaq qoyublar. Ya da elə bir şey. Necə yəni? Yəni, gözlərin açıqdır, amma yatmısan. İndiyə kimi yoxlamısan? Yox, siz Allah, üzünüzü kitaba tərəf tutun. Canlı şəkil istəmirsiniz. Yoxlamamısan. Çünki 2 gecə ardıcıl oyaq qalmamısan. O il soyuq bir qış idi. Keçən gecə səhərə kimi oyaq qalmışdım. İsfahanda xaloğlu Məhvənin toyu idi. Axşam üstü nahar eləyib yola düşdü. Yol boş idi. Həftənin ortası idi. Yol boş, zülmət, qaranlıq idi. Ətraf geniş və soyuq səhralar idi. Hətta bir yerdə dayanıb çay da içə bilmirdik. Buxarı yaxşı işləyirdi. İstilik düz sifətimə vururdu. Yolun boşluğu daha çox kirpiklərimə ağırlaşdırmışdı. Məhvəş gördü ki, yuxum gəlir.
Dedi çək kənara yat. Dedim yox. Belə vaxtda kişilər deyirlər yox. Sanki Superman kimi qaçmaq istəyirlər. Hələ də düşünürəm. Əgər indi də olsaydı, yenə də yox deyərdim. Məhvəş püstənin qabığını soyub, ovuc-ovuc mənə verirdi. Pəri arxada yatmışdı. Mənim işim gözümün açıq qalmağından, mikro yuxudan və bu cür sözlərdən keçmişdi. Püstə ləpələri ağzımda idi ki, məni yuxaldı. Başqa bir qulluğunuz? Hələ maraqlı yerinə indi çatırdım. Hekayətin sonunu bilirəm. Bilmirsən. Ana ölür, at özünü bağışlamır, qız da atıb gedir. Ata da vicdanını rahatlamaq üçün məhbuslara yardım edir. Amma onu bilmir ki, qızını görmək arzusu ilə qəbrə... Əgər mən də qızının yerində olsaydım, atıb gedərdim. Heç arxaya da baxmazdım. O bir hadisə idi. Sən niyə belə qəzəblisən, hə? Çünki mən də özümü onun yerinə qoyuram. Çünki bilirəm ki, hər gün ananın qatilini görmək nə qədər çətindir. Bilmədən qatil olandan yalnız diyə alırlar. Amma oğrunun əlini kəsirlər. Sən gəlməzdən öncə Əfzəli mənə zəng vurdu. Dedi, diqqətli ol ki, kiməsə elə belə pul verməyim. Bir nəfər fırıldaqçı cəmiyyətlərə gedib məhbuslara yardım adı ilə xeyriyyəçilərin yanına girir. Fırıldaqçı o şəxsdir ki, pulu öz cibinə qoyur. Siz xeyriyyəçilik eləyirsiniz ki, layiq olanın əlinə çatsın. Mən də layiq olanın əlinə çatdırıram. Bunlar zindanın sığorta və atamın başqa sənədləridir. O da sizin kimi yolda yuxlayıb. Fərqi budur ki, siz kimisə vurub öldürdünüz. Amma o vurduğu iflic olub. Siz İsfahanın düz yolunda, o isə bəzərganın döngələrindədir. De görüm, sənə niyə belə təsir elədi? Niyə? Çünki orada qan sahibi özünüz idiniz. Burada isə başqa biridir. Orada siz varlısınız. Burada əl-əyağını itirmiş atam hətta sığortasından nə qədər keçdiyini də bilmir. Fırıldaqçılıqdır, fırıldaqçılıq. İstər xeyir niyyəti ilə, istərsə də xeyirsiz. Xüsusən də layiq olmayan bir insanın başını oyun açmaq. Siz layiqsiz? Yox. Sənin atandan da ehtiyaclı olanları deyirəm. Bədbəxtləri deyirəm. Daha çox həbs çəkiblər. Sən isə onların haqqını yiyirsən. Bilirsən, biz niyə həmişə varlıyıq? Siz isə həmişə pulsuz? Çünki özünüzü keçilməz suya vurursuz. Sən heç düşünmürdün ki, tutula bilərsən? Anamla o qədər davadalaş elədim ki, axırda buranı qaranlıq otaq elədim. Doğrudan bu kimin şəkilləridir? Köhnə dostlarımdan birinin qızı. Özüm də indiyə kimi onu görməmişəm. Doğrusu, o kağız tapıldı. Aa, bu kimdir? Necə də sənə oxşuyur? Baxın. Sağ ol. Siz də sağ olun. Nə qədər oldu? Bəli. Alın Roşana Subhani. Bəli. Mən cənab yeganənin katibiyəm. O sizin üçün bir əmanət qoyub. Əmanət?
Cənab yeganə yoxdur? Yox, burada deyil. Bu da sizə əmanət. O mənə zəng eləməli idi. Bunları ona verməli idim, şəkilləridir. Mən çatdıraram. 2-3 gündür ki, qızı İrana gəlib. Lavasandakı bağlarına gediblər. Sağ ol. Buyurun. Hesabda pul yoxdur. Sizdən qabaq da bunu gətirmişdilər. Nə? Tarixi 5-ci ayın 2-sidir. Nəyini? Məhər vuran? Yox. Gece yarı Tehran'a çatırlar. Çiğni sınırmış. Kızı xəstəxanaya çatdıran kimi oradaca keçinir. Çək üçün gəlmişsiniz? Sizin xəbəriniz var. Bilmirəm onu sizə niyə verim. O çəkdə pul yoxdur hanım. 20 dəfə əldən ələ yazıb, axır ki, öz evinə qayıdıb. Onu pul eləmək sizin işiniz deyil. Xeyri yaşınıza da yaramaz. Başqa xeyriyyəçilərin sorağına gedin. Bu çəki sizin şöbə çıxarıb. Amma sahibinin hesabında pul yox idi. Cənab Bəhmin. Bu 35 milyon qəribə hekayəyə dönüb. Bu bir neçə ayda siz 5-ci adamsınız ki, bura gəlib belə sual verirsiniz. Buyurun, bu da cənab Bəhməninin telefon nömrəsi və ünvanı. Çox sağ olun. Alo, cənab Bəhməni.
hanım kız, kiminlesi işim var? Salam. Cenab Behmenine. Salam aleyküm. Behmeni çoxdan buradan gedib kızım. Neçə ay əvvəl evini satıb getdi. Bax kızım, bu pilekenlerin axırında sol tərəfdə bir yaşıl qapı var. Öz arvad uşağı ilə birgə yuxarı mərtəbədə bir otaq tutub yaşayırlar. Sağ olun. Siz də sağ olun. Allah onu rəhmət edəsin. Axırıncı dəfə onu dükanda görəndə qərar almışdı ki, ikinci çeki bu tezliklə xərcləməsin. Birinci çek 50 milyon tümən idi. Bütün evimi, həyatımı satdım ki, o çeki ödəyim. Kapı pəncərə düzəldən idim. Elə yenicə işim yoluna düşürdü ki, bir gün əclaf qardaşım gəlib dedi ki, mən də şərikəm. Mən də anamızın süfrəsində yediyimiz duz çörəyə xatir. Dedim ki, baş üstə. Yaxşı da işləyirdi. Enerjili idi. Əvvəllər idmançı idi. Qəhrəman idi. Bir gün gəlib dedi ki, ayrılmaq istəyirəm. Özüm üçün dükan açıram. Dedi ona iki çək verim ki, gedib bir mülk sahibinə icarə haqqı versin. Aramızda belə sözlər yox idi. Çəkləri ona verdim. Bir neçə gün ondan xəbər çıxmadı. Və sonra anladım ki, çəkləri verib yeganəyə ondan mal alıb. Yeganə yüksək məbləğli çəki necə qəbul edib? Onunla işləyirdik. İkimizi də tanıyırdı. Əclav qardaşım da dəmirləri bazarda əritdi və qaçdı. Onun dostlarından eşitdim ki, sərhədi keçib qaçıb. Getməmişdən əvvəl də hamıya deyib ki, bu anasının irsidir. Atası bir neçə il öncə ondan alınmış. İndi sizcə mən neyini məliyəm? Bilmirəm valla. Beynəlxalq polis onu axtarır. Bəlkə onu tapdılar. Axı nə vaxta kimi? Mən də sizin kimi. 20 gün əvvəl Türkiyədə bir Cavad Mustafi tapıblar. Amma o bizim Cavad Mustafi olmayıb. Oranın qədim bir taciri olub. Kim? Cavad Mustafi. Qardaşımın adıdır da. Dedi sərhəddən qaçıb. Dostları belə deyirlər. Sizdə şəkli var. Nə üçün istəyirsiniz? Varınızdır. Olub. Gəldim ki, sizlə alver eləyim. Yenə də evin pulu ilə 30 milyon qan bahasının dalına keçmək istəyirsən? Gəlməmişəm ki, atam üçün razılıq alım. Bir yaxşı təklifim var. Gördüm ki, təksiz, kimsəsizsiz. Dedim ki, sizi tənhalıqdan qutarım. İstəyirsən, məni evləndirəsən? Yox. Siz mənim haqqımı verirsiniz, mən də sizi qardaşınıza çatdırıram.
Hoş gelmişsiniz. Ben Efsaliye, Xeyriyenin müdürüyüm. Sizi azadlıqda gördüğüm için çok şadım. Biz indi bilmişik ki, onun xeyriyyəçiliyi kənarda da olub. Bu xeyriyyə üçündür. Bu nədir? Bu əslində mərhum yeganə tərəfindəndir. Bu 5 milyon atamın azadlığı üçün verildiyi pulun qalığıdır. Əcəb. Görürsünüz xanım, bəzilərinin xeyri ölümündən sonra da davam edir. Buyurun. Bir də deməyəcəyim, şirini və şərbət hamıya çatsın. Hər şeyə diqqət eləyin. Oldu, baş üstə. Sağ olun. Məhbubə, məni bağışla. Həqiqətən də bilmirəm ki, nə üçün cənab Əfzəli cəmiyyətdən oğurluq eləmək istəyəndən öz şikayətini geri götürdü. Amma daha mühüm deyil. Atanın azadlığına görə çox şadam. Çox şadam. Xain olun, cənab Əfsəli. Mən sizə söz verirəm ki, bu fırıldaqçı bir daha heç bir xeyriyyəçinin yanına getməyəcək. Bəli, siz də şikayətinizi geri götürün. Əmin olun. Allahım. Necə də mənim pərim olmuşuyur.